Şəkidə su və kanalizasiya sistemlərinin yenidən qurulması işləri uğurla davam etdirilir. İşlər 2016-cı ilin noyabrın 1-dən başlanılıb və 2 il ərzində başa çatdırılması planlaşdırılır. Su şəbəkəsinin 81, kanalizasiya şəbəkəsinin isə 62 kilometr artıq tamamlanıb. Bir ildən çox müddətdə görülən işlərdə dayanmadan çalışan işçi heyəti də diqqətdən kənarda qalmayıb və onlar da mükafatlandırılıb. Görülən işlərlə bağlı ötən gün kollektivdə hesabat görüş keçirilib. Görüşdə bildirilib ki, Şəkinin turizm mərkəzi olduğunu nəzərə alaraq işlər xüsusi qrafik və müəyyən olmuş standartlara uyğun aparılır və turistlər üçün yaranan narahatçılıq minimuma endirilir. 2018-ci ilin ilk rübündə su anbarlarının tamamlanması və müvafiq olaraq Almanya'dan gətirilmiş qurğuların inşası nəzərdə tutulur. 2018-ci ildə tam başa çatdırılması planlaşdırılan layihə çərçivəsində Şəki şəhərində su təchizatı sistemlərinin qalan hissəsinin yenidən qurulması və tikintisi həyata keçiriləcək. Hesabat tədbirində 2016-2017-ci illərdə Şəki şəhərinin su təchizatı və kanalizasiya sistemləri işlərində fərqlənən işçilərin əməyi nəzərə alınaraq onlar mükafatlandırılıb. İşlər çərçivəsində bu mərhələdə su götürücü qurğuların sahəsi, əsas magistral boru xətti və 2 ədəd mövcud su anbarının bərpası nəzərdə tutulur. Həmçinin su təchizatı sistemlərinin qalan hissəsinə və bütövlükdə kanalizasiya sistemlərinin yenidən qurulması da həyata keçiriləcək. Layihə Şəki şəhərində 79 min nəfərin içməli su və kanalizasiya xidmətlərindən istifadəsinin, rayonun Kiş, Oxud və Qoxmoq kəndlərində 11 min nəfərin içməli su təchizatının istifadəsinin yaxşılaşdırılmasına hesablanıb. Ümumilikdə layihədən 90 min nəfər faydalanacaq. Şəkinin turizm şəhəri olması nəzərə alınaraq qazıntı işləri günün ikinci yarısında, hətta axşam saatlarında da aparılır. Cəbrin Əhmədov, İlkin Akifoğlu, Səs TV, Şəki.